bütün dünya bir, Azərbaycan tək. Bugün Laçın yolu ilə bağlı Ermənistanın yaratdığı dırnaqarası çaxnaşma belə bir mənzərə yaradır. Amma bizim də bütün dünyanın qarşısında dayanıb deməyə öz sözümüz var. Əvvəla Laçın sərhəd keçid məntəqəsi ilə bağlı. Məntəqə Azərbaycan ərazisində. Azərbaycan qanunvericiliyinə uyğun olaraq quraşdırılıb və kimliyindən aslı olmayaraq heç kəs dövlətin daxili məsələsinə və qərarlarına qarışa bilməz. Yox, əgər qarışmağı çox istəyirdilərsə, sərhəd keçid məntəqəsi qurulana qədər bu yoldan qanunsuz istifadə zamanı qarışardılar. Ölkəmizin sərvətləri Ermənistana göndəriləndə, Ermənistan istehsalı minalar bizim ərazilərimizdə bastırılanda, Azərbaycanın daxilində terrorçulara silah daşınanda hara baxırdılar? Bax elə indi də ora baxmağa davam etsinlər. Bugün Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasında güya Qarabağdakı erməni əhalinin blokadada saxlanması və yolların bağlanması məsələsini qaldırmaq istəyənlər çox yox. Bir neçə ay əvvələ qayıtsınlar. Məhz 2022-ci ilin dekabrında Fransanın təşəbbüsü ilə Laçın-Xankəndi yolunda Azərbaycanlı ekofəalların aksiyası ilə bağlı Təhlükəsizlik Şurasının fövqəladə iclası çağırıldı. Amma necə deyərlər, arzuları ürəklərində qaldı. O iclasdan nə bir bəyanat, nə də bir qərar çıxdı. Bağlı olduğu iddia edilən yolla bugünə qədər 2000-dən çox erməni əsilli şəxs Qarabağdan Ermənistana və geriyə səfər edib. Beynəlxalq Qırmızı Xaç Komitəsinin nəqliyyat vasitələrinin keçidi təmin edilib. Bundan əlavə Ermənistanın yaratdığı humanitar yük şousuna cavab olaraq Azərbaycan Qarabağa yüklərin Ağdam-Xankəndi yolu ilə daşınmasını təklif edib. Bəs Ağdamdan gələn yola beton plitələr qoyaraq yolu bağlayan kimdir? Əlbəttə ermənilər. Azərbaycanın daxili məsələsini Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasında qaldırmağa cəhd edərək sülh danışıqlarını pozan kimdir? Ermənistan. Rəsmi Bakı Qarabağdakı ermənilərə Yevlaxda görüş təklif edəndə məsələyə qarışaraq son anda görüşə mani olan kimdir? Yenə Ermənistan. O zaman sual yaranır. Niyə hər kəs Azərbaycanı ittiham edir? Yəqin erməni lobisindən daha artıq qazanc əldə etmək istəyənlər var. Elə Amerika Birləşmiş Ştatları Dövlət Departamenti kimi. Dövlət Departamentinin qeyri-rəsmi mətbuat orqanı sayılan Washington Post qəzeti 6 gün ərzində Azərbaycana qarşı 3 məqalə dərc edib. Açıq danışaq. Ortada bir sifariş olmasa, dünya gündəmi bu qədər zənginkən Washington Post nəşri niyə Azərbaycanın daxili məsələsini bu qədər qabartsın axı? Heç kəs kör deyil. Elə biz də kör deyilik. Bugün Azərbaycanı ittiham etmək istəyən Birləşmiş Ştatların ayaq basdığı torpaqlarda hansı fəlakətlərə yol açdığını yaxşı xatırlayırıq. Öz də fakt sübutla. 2 il əvvəl New York Times nəşri Pentagonun yüzlərlə gizli sənədini əldə etdi və dünyaya bu ölkənin törətdiklərini açıqladı. İraq, Suriya və Əfqanistanda koordinatların yanlış verilməsi nəticəsində minlərlə mülki şəxsin ölməsi, ölənlərin sayının qat-qat aşağı açıqlanması və s. İndi bizə insanlıq dərsi keçmək istəyənlərin əsl üzüdür bu. Ona görə güzgüyə baxmadan danışmağa çalışanların nə dediyi rəsmi Bakı üçün heç bir rol oynamır. Bizim torpaqlarımızda yalnız bizim sözümüz keçir. Fidan Şakir qızı, Aztəbə Xəbər.